olacaq. Əgər olacaqsa, bunu sübut eləyə bilən varsa, eləsin, mən bundan razılaşım. Təşəkkür edirəm. Fikrət müəllimin fikri belə oldu ki, biz danışıqlar prosesini davam etdirməliyik. Buyurun, İlgar bəy. Fərqləndirmək lazımdır. Rusiyaya həqiqətin deyilməsi arasında və Rusiya ilə münasibətlərin pozulması arasında bir fərq var. Biri var ki, siz deməli, Rusiyanın bizə qəbul deməli, yer etdiyi oyunu qəbul edirik. Bir də var ki, biz deyirik, yaxşı, biz başa düşürük. Bu həqiqət burasıdır ki, siz işğal eləmişsiniz. Amma gəlin, bu fakt əsasında bir diyalog quraq. Demirəm, münasibətlər körlansın. Demirəm, hansısa Rusiyaya qarşı sanksiyalar olsun. Yox. Amma Rusiya ilə təmiz, açıq və səmimi diyalog olmalıdır bu mövzuda. Nədənsə düşünülə bilər ki, mən Rusiyanın, məsələn, deyirəm ki, münasibətləri körləyək. Yox, körləməyək. Amma həqiqəti biz demeyincə, Rusiyanın Qarabağ münaqişəsində rolu da dəyişməyəcək. İndi İlgar baxın, biz Rusiya, nə qədər... Rusiya-Azərbaycan münasibətlərindən biraz az danışıq, keçir zəhmət olmasın. Yox, bir Qarabağ münaqişəsi elə Rusiya-Azərbaycan münasibəti məsələsidir. İndiyə qədər, bax, fikir verin, Qarabağ münaqişəsi başlayan zamanda Moskvadan deyilən söz nə idi? Qarabağ sizin torpaq deyil, nə də erməni torpağı deyil. Bu, Rusiya torpağıdır. Bu, bizə deyilirdi. Yaxud kimisə yadından çıxıb, Rusiya Seleznyov deyirdi, yadımda Dumanın sədri. Bəli. O deyirdi, bəli. Qarabağ münaqişəsi başlayanda da deyilirdi. 90-cı illərdə də deyilirdi ki, Qarabağ nə Ermənistanındır, nə də Azərbaycanın. Artıq deyilmirsə də. Bəli. Amma biz görürük, axı, həmin siyasət davam eləyir. Biz nə üçün Rusiyanın reputasiyasını Azərbaycanda bərpa eləməliyik? Fikir verin, Azərbaycan müstəqillik günündən etibarən Azərbaycan siyasi spektri, ümumilikdə, müxalifətli, iqtidarlı, hamısı qərb yönlüydü. Deməli, Avroatlantik inteqrasiya bir istiqamət idi. 90-cı illərdə də, 2000-ci ilin əvvəllərində də. Lakin 2004-dən, 2003-dən etibarən bu siyasət artıq dəyişməyə başladı. Biz başladıq Rusiyanın Azərbaycanda o itirilmiş reputasiyasını kömək eləməyə Rusiyaya ki, bərpa olunsun. Azərbaycan torpaqlarının işğalçısı Rusiyadır. Vəssalam, bunu deyirik, ondan sonra Rusiya bizi ilə bu əsasda hansısa diyaloga hazırdırsa, hazırdır. Hazır deyilsə, Gürcüstanla bir yerdə deməli, birləşib, qərb qurumları ilə bir yerdə Rusiyanı Cənubi Qafqazdan kənarlaşdırmaq. Demirəm, müharibə tədricən bütün imkanlardan istifadə edərək, o cümlədən təbliğatı, iqtisadi və digər Rusiyanı regiondan kənarlaşdırmaq lazımdır. Dinc yolundan iki yolu var. İki istiqaməti var bu məsələnin həllini. Ya biz Rusiya ilə dost oluruq, Qarabağı qaytarırıq, ya da ki, Qərb ilə dost olub Qarabağı qaytarırıq. Hər ikisi ilə indiki şəraitdə dostluq eləyib Qarabağı sülh yolu ilə qaytarmaq mümkün deyil. Təşəkkür edirəm. Rauf bəy, buyurun, sizin münasibətiniz. Rusiya ilə bağlı biz həddindən çox danışdıq. Rusiyadan çox danışdıq. Ancaq problem ondan ibarətdir ki, geopolitik toquşma olan regionda və geopolitik toquşmanın mərkəzində duran dövlət. Məsələn, Ermənistan maraqlı da olsa geopolitik toquşmanın mərkəzində durmur. Azərbaycanla Gürcüstan dururlar. Balanslaşdırmış siyasət yeridib uğur qazanması çox müşkül məsələdir. Çünki onun üzərində dava gedir. Variantlardan biri Azərbaycanın məsələn Təhlükəsizlik Şurasına qaytarmasıdır. Bunun üçün formal əsas var. Təhlükəsizlik Şurasının son qərarı, əgər səhv eləmirəmsə, 94-cü ilin əvvəlində qəbul olunub, deməli, 16 il. 93-də? Yox, 94-cü ilin əvvəlində, deyəsən. BMT Təhlükəsizlik Şurasından gəlir. BMT Təhlükəsizlik Şurası, deyəsən, 94-cü ilin əvvəlində. Son qərar 94-cü ilin, əgər səhv eləmirəmsə, qəbul olunub. Hər halda 16 ilə yaxın vaxt keçib və həmin qərarlarının yerinə yetirilməsi vəziyyətinin müzakirəsini Azərbaycan tələb eləyə bilər BMT Təhlükəsizlik Şurasından variantdır. Variantdır ki, və bu, bunun üçün düzdür, həddindən artıq çox böyük, pis halda odur ki, heç bir qərar qəbul eləməsin, qətnamə, yeni bir qətnamə qəbul eləməsin, Təhlükəsizlik Şurası konsensus alınmasın. Daha pis hal odur ki, növbəti dəfə bu müzakirə olunanda yenə də Ermənistanın ərazilərin işğalındakı rol göstərilməsin. Əgər yox, biz heç olmasa əvvəlki qətnamənin təsdiqinə nail olsaq, onda yenə də ATƏT-in Minsk qrupuna yada sala bilərik ki, onlar danışıqları hansı çərçivələrdə aparmalıdır. Yenə də yada salmasa ATƏT-ə BMT həvalə edir.
Təşəkkür edirəm. Aydın müəllim, buyurun, sizin mövqeyinizi öyrənmək istəyirdik. Azərbaycanın danışıqlardan başqa hansı yolları var? Yollar mənə elə gəlir ki, burada açıqlandı. Həm mənim tərəfimdən, həm burada həmkarlarımız tərəfindən müxtəlif mövqe bildirildi. Hansı-hansı razılaşmaya bilərik, hansısa bir qədər mübahisəli doğura bilər. Amma bu, hesab edirəm ki, bunlar cəmiyyətdə müzakirə olunan variantlardır. Bu cəmiyyətin abı havasıdır ki, bugünkü verilişə gətirilir. Amma bir şey deyim ki, biz müxtəlif variantlar təklif edə bilərik, müxtəlif mövqeləri müdafiə edə bilərik, ancaq məsələni reallıq həll edəcək. Yəni, real bugünkü dünyada olan siyasi şərait, dövlətlərin, ilk növbədə böyük dövlətlərin məsələyə münasibəti və nə dərəcədə bu məsələni həll etmək üçün bugün resurslarını mobilizavat ediblər, bu ikinci. Üçüncü isə şübhəsiz ki, Azərbaycanın mövqeyi, Azərbaycanın bu məsələyə hazır olması. Bizim problemin həllinə bəli, 21 il ərzindən ayrıla bilməmişik. Ancaq bir neçə məqam var ki, bunu mən özümüzün hər halda uğurumuz sayıram. Məqamlardan biri, Azərbaycanın öz dövlət müstəqilliyini qazanması və onu möhkəmləndirməsi. Bu, bəlkə də problemlə bir qədər bağlı, açıq görünməyə bilər, amma problemin həllində vacib faktorlardan biridir. İkincisi, Dağlıq Qarabağ məsələsinin heç zaman ictimaiyyətdə, siyasi gündəliyimizdə arxa plana keçirilməməsi. Bütün gərginliyə, bütün müxtəlif mərhələlərə baxmayaraq, Dağlıq Qarabağ məsələsi həmişə Azərbaycan xalqının siyasi gündəliyində bir nömrəli məsələ olaraq qalır. Bunu mən hər halda xalqımızın və cəmiyyətin uğurlu hesab edirəm. Üçüncüsü isə yenə də çətinliklərə, təzyiqlərə, müxtəlif mövqələrə baxmayaraq, Azərbaycan xalqının, cəmiyyətin və eyni zamanda indiki Azərbaycan rəhbərliyinin, cənab prezidentimizin Dağlıq Qarabağ məsələsinin həllində prinsipal mövqədən geri çəkilməməsi. 88-ci ildə problem hələ təzə başlayanda da Azərbaycan xalqı Dağlıq Qarabağı öz ərazisi hesab edir və ərazi bütövlüyü məsələsini qoyurdu. 2009-cu ildə də bu məsələdə yenə də həmin o prinsipallıqla qoyulur. Problemin nə vaxt həll edəcəyini hər birimiz suala cavab axtarırıq. İlk növbədə cəmiyyət bu sualı tez-tez verir və sualı müxtəlif mənbələrdən öyrənir. İstərdik ki, tez olsun. Ancaq nə vaxt olacağını demək çətindir. Bununla belə bütün qüvvələrimizlə bu günü, problemin həll edəcəyi günü daha tez yaxınlaşdırmalıyıq. Danışıqlar yolunu deyirsiniz. O cümlədən danışıqlar yolunu da davam etdirmək lazımdır. Danışıqların yolu da problemin həll etmə variantlarından biridir. Təşəkkür edirəm. Xatırladım ki, efirdə daha doğrusu tokşu olsaydı. Sağ olun.